Bu il Azərbaycanda 29 abituriyent qəbul imtahanında maksimum nəticə göstərərək 700 bal toplayıb. Onlardan 13-ü birinci ixtisas qrupu üzrə imtahan verərək Bakı Ali Neft Məktəbini seçənlərdir. Azər Zeynallı onlardan biridir. O, Bakı Ali Neft Məktəbində proseslərin avtomatlaşdırılması üzrə mühəndis ixtisasına yiyələnəcək. Buna nail olmaq üçün yəni çox çalışmaq lazımdır. Xüsusilə də çox çalışmaqdan əlavə bunun şans məsələsi də var. Məsəl üçün, yəni imtahana daxil olduqdan sonra cavab kartında çox diqqətli işləmək lazımdır. Yəni cavab kartında çox diqqət yetirmək lazımdır. Burada yüksək təhsilin, keyfiyyətli təhsilin olduğuna inanıram. Məndən əvvəlki illərdə də 700 bal yığanlar çox uşaqlar, yəni bu universiteti seçmişdir. Bakı Ali Neft Məktəbi artıq 7-ci ildir ki, tələbə qəbulu həyata keçirir. Hər il təhsil ocağında oxumaq istəyənlərin sayı artır. Artıq 7-ci ildir ki, qəbul həyata keçirilir. Aydındır ki, bu 7 il ərzində Bakı Ali Neft Məktəbi daim həm öz qəbul göstəricilərinə görə, həm məzunların keyfiyyətinə görə ildən ilə öz uğurlarını davam etdirmişdir. Bu il bizə qəbul planımıza uyğun olaraq 179 nəfər tələbə qəbul olmuşdur və bu tələbələrimiz 4 ixtisasa neft-qaz mühəndisliyi, kimya mühəndisliyi, proseslərin avtomatlaşdırılması mühəndisliyi və ilk dəfə açılmış informasiya təhlükəsizliyi mühəndisliyinə tələbə qəbulunu həyata keçirmişik. Bakı Ali Neft Məktəbində informasiya təhlükəsizliyi ixtisasında təhsil alıram. Buranı seçməyim təsadüfi deyil, çünki ölkənin ən nüfuzlu ali məktəbidir. Özümü gələcəkdə kiber təhlükəsizlik sahəsində görürəm, çünki ixtisasım da yəni bu sahədədir. İndi Bakı Ali Neft Məktəbinin məzunlarının çoxu yerli və transmilli neft şirkətlərində çalışır. 3 gün öncə İzmirdə inşa etdiyimiz Star Neft Emal Zavodunda sınaq buraxılış işləri ilə tanış olarkən məzunlarımızı gördüm və onların fəaliyyəti ilə maraqlandım. Orada hal-hazırda Bakı Ali Neft Məktəbinin 30-a yaxın məzunu çalışır. Mənə bildirdilər ki, onlar bilik və bacarıq səviyyələrinə görə məşhur Orta Doğu, Boğazisi və İstanbul Texniki Universitetinin məzunlarından heç də geri qalmır, hətta onlardan üstündürlər. Bakı Ali Neft Məktəbində yeni tədris ilinin başlanması münasibəti ilə təntənəli mərasim keçirilib. Mərasimdə çıxış edən BMT-nin baş katibinin müavini və qurumun təlim və tədqiqat institutunun icraçı direktoru Nick Hilset, Ali Məktəbin qurumla əməkdaşlıq etdiyini və yeni layihə çərçivəsində əcnəbi tələbələrin, o cümlədən Nigeriyadan 15 gəncin burada təhsil alacağını bildirib. Bakı Ali Neft Məktəbi ölkə prezidentinin fərmanı ilə 2011-ci ildə dövlət ali təhsil müəssisəsi statusunda SOKAR-ın strukturunda yaradılıb. Ali Məktəb SOKAR-ın və ölkənin digər sənaye sahələrinin yüksək ixtisaslı mühəndis kadrlarına olan ehtiyaclarını ödəmək məqsədi ilə təsis edilib. Orxan Mədəlov, Esmir Əliyeva, Cavid Qədirov, CBC.